Doğuk? Bir kelime de. Doğuk. Adını bilmek istemiyorum. Hakkında Doğuk. Bir şey bilmeyi de istemiyorum. Kulak as, Doğuk. Hiç ne deme, sakin ol. Seni kömeyle. Sakin. Ben senin fikirlerini okuyacağım. Maha. Sen bize uzağa gelmesen. Ha, ha. Kaşıyorum sakin ol. Sen istiyorsan ki evden Post gazetine abone olun. Yok. Bir kelime, bir kelime de deme. Sakin ol. İyane. Sen pul yığırsan sahil tehlikesinin merkezi için, ha? Doğuk. Ben geleceğden gelmişim. Doğuk, bura ixtira elədiyim maşından gelmişim. Ve istəyirəm ki, məni 1985-ci ilə geri qaytarasan. Başa düşdün? Ay səni zibil. Ya. Bilirsən bu nə deməkdir mənim üçün? Bu zəhri mara qalmış, heç nəyə yaramır. Doğuk, mənə kömək elə. Zaman maşını necə işlədə bilmirəm. Necə sən bilirsən? Zaman maşını? Mən zaman maşını ixtira eləməmişəm. Yaxşı, oldu. Dayan, sənə sübut edeyim. Bax, bu mənim sənədimdir. Vaxtı 1987-də bitir. Doğum tarixi tanış gəldi, mən elə doğulmamışdım. İnandıra bildim. Bu şəklə bax. Bax, bacım, qardaşım və mən. Bax, gör əynində nə yazılıb. 1984-cü ilin sinifi. Bu saxta fotomontaja oxşayır. Qardaşının saçlarını kəsiblər. Düz deyirəm, Doğ. Mənə inanmalısan. Onda mənə de görüm. Gələcəkdən gələn dost, 1985-ci ildə Amerikanın prezidenti kim olacaq? Ronald Reagan. Ronald Reagan? Aktyor? Bəs vitse prezident kim? Geriliyiz. Bəs birinci leci? Cem Wyman'dı. Bayan Doğ. Jack Benny'de. Maliye naziri, ha? Doğ, kulak as mənim. Bugünlük bu kadar zarafat bəsdik oğlum. Gecən xeyrə qalsın, gələcəkdən gələn dost. Dayan, Doğ. Alnındakı çapıq. Mən bilirəm o necə yaranıb. Özün danışmısa mənə. Sən unitazın üstündə saat asırdın. Yıxıldın. Başın əl yüz yuyana dəydi. Bundan sonra kondensator dalğasını ixtira elədin. Onunla da zamanda səyahət eləyə bilərsən.